O, Böyük Ermənistan xülyalarının zaman-zaman baş qaldırdığı məkan olub, Xankəndi. Erməni şovinistlər mitinqə də oradan başlamışdı. Xankəndidə ermənilərin düşmən rəftarının şahidlərindən biri İlqar Abbasovdur. Keçmiş polis inspektoru xidmətlə əlaqədar tez-tez Xankəndiyə göndərilib ən gərgin illərdə. O zaman ki, ermənilər Qarabağın Azərbaycandan ayrılması üçün mitinqlərə başlamışdılar. Azərbaycan polisinə hücum da edirdilər. Gerisini özü danışsın. 87-ci ilində, noyabr ayında mərhum Milli Kədəliyev istifa verəndə məcburən onlar bayram elədilər. 3 gün bayram elədilər. Bəli, bəli, bütün kəndlərdə kəsələ yemək, içmək, tonqal, qalanmaq birbirini Çinhavr deyə təbrik eləmək, təbriklər demək durdurlar. Miyatsun xəyalları belə yarandı. Ermənilər vaxt itirmədən 200 illik Böyük Ermənistan planlarını həyata keçirməyə başladılar. İlk birinci dəfə 12 fevral 1988-ci ildə 3-400 erməni, kirli, qadınlı, uşaqlı böyüldü. Əllərində bayraqlar, qarşıqlı şəkillər və ilaqır o vaxt ki, bayraqlarla mitinqə çıxıblar ki, biz Qarabağ verilsin Ermənistanın tərkibinə. Bu mitinqlər günlərlə davam edir. Ermənilər acığını təbiətdən, ağaclardan çıxmaq qərarına gəlir. Şuşanın məşhur Topxana meşəsi yandırılır. Yerli azərbaycanlılara hücumlar edilir, döyülür, təhqir olunurlar. Bütün bunlara cavab olaraq azərbaycanlılar da dinc aksiyalara başlayır. Kütlə düzəldi yola ki, piyada əlyalın ki, biz gedirik Xan kəndində, meydanda ermənilərin qulağı vurur ki, niyə belə qudurmuşsunuz, sizə nə var burada? Onların yolda qarşısı kəsildi, dövlət orqanları rəhbərləri tərəfindən, polis əməkdarları tərəfindən. O vaxtı, deməli, ayın 20-si şənbə günü 40 rayondan, hərəsindən 50 milis işçisi, İKARS avtobuslarla da hər rayonun rəhbərliyi və rəisi qabaqlama gəlmişdilər. Şovinistlərin etdiyi vəhşiliklərə qulağı kar, gözü kör olan keçmiş Sovet hakimiyyəti azərbaycanlıların dinc aksiyasını dağıdır. Lakin 100-120 uşaq orada, məktəb uşaqlarda, 8-9-19 belə gənclər o əsas küçədən qovdular, çayın içilən neft bazadan deyə, qarqar çayın gəlib, əsgərlərin girəcəyində çıxanda 4 dənə tank gəldi Xan kəndindən, bəli. 4 tank, deməli, ağır tank, zirəhli tank. Gəldilər, 4-ü də əsgərlərin içindən keçdilər, həmən bu uşaqlara 150 metr qalmış, dayandılar, başladılar belə bərkdən motorun səsini vermək ki, mühərikin. Uşaq qorxsun, qalsın. Əliyalın gənclərin üzərinə tankla gələn ermənilərdən biri atəş açır və nəticədə iki azərbaycanlı, Əli Hacıyev və Bəxtiyar Quliyev şəhid olur. Onu atan İşxanyan Yura, Cəbir ləqəbli, indi ölüb. Deməli, təhlükə tüfəngdən pivə zavodundan yolka, Çınar Arslan arasına atmışdı. Tüfəngi apardılar İrəvana, həmin tüfəng, təhlükə tüfəng, mən bilirəm, məlumat mədəmə bilir, dəqiqdir. Ki, onların muzeyində saxlanılır ki, Azərbaycanlı öldürülən tüfəngidir, elə onu muzeyə qoyublar. Getdikcə daha da azğınlaşan daşnaqlar xalqımızı sıxışdırmağa davam edir. Xocalının və ətrafındakı bütün Azərbaycan kəndlərinin işığı söndürülür, suyu, qazı kəsilir, hətta kəndlərə çörək gətirilməsinin qarşısı alınır. Həmin vaxt polis orqanlarında işləyən İlqar Abbasov və digər azərbaycanlı milislər ermənilərin bu əməllərinə mani olmaq istəyir. Məhz buna görə onlara qarşı təxribat hazırlanır və onlar Qarabağda xidmətdən uzaqlaşdırılırlar. Xan kəndi şəhərindən gedəndə avtomobillə bizə hücum oldu. Daşqalaq elədilər, silahdan ataşdılar. Məcbur, deməli, müdafiə üçün silah açdı, cinayətçi başladılar. Sonra düzdür. Bunu ermənilər başladı. Dağlıq Qarabağ Muxtar Vilayətinin vilayət prokurorluğunun prokuroru cinayətçi başladı. Bütün bunlar 1988-ci ildən başlayaraq azərbaycanlıların Qarabağdan məcburi çıxarılması, soyqırıma, vəhşiliklərə məruz qalması ilə nəticələndi. 30 ildə Böyük Ermənistan xülyasını gerçəkləşdirdiyini sanan şovinistlərin yuxusunu Azərbaycan pozmağı bacardı. Amma onlar kimi qəddar və insanlıq düşməni olmadan.